deməndə. Elementlərin həyecanlanmış halı üçün bir sualdır. Diqqət edirik, bizim qabullarda bu tip suallar tez-tez istifadə olunur. Əlbəttə ki, asan tipliisi də var, bunun çətin tipliisi də. Bizim sualımız asan tipli suallara misaldır. Hansı elektron konfiqurasiya elementlərin həyecanlanmış havanı göstərmir. Diqqət edirik, həyecanlanmış halında deyir ki, göstərmir. Baxırıq. Həyecanlanma olanda həmişə nə baş verirdi? Çüt elektron var, əgər ki boş orbital var idisə, təklenib o hissəyə keçəcəydi. İndi bizim nə qədər çüt elektron var idisə, o qədər də həyecanlanma halımız olacaqdır. İndi diqqət edin nəyə burada? Əgər ki həyecanlanma varsa, Həmişə əgər S və P də elektron varsa, yadda saxlayın ki, S-də mütləq şəkildə həyəcanlanma olanda 1 elektron olur. Eləmi? Burda necə buca kimi tapa bilərik? Baxırıq, S-də 1 elektron var, həyəcanlanmadır. S-də 1 elektron var, həyəcanlanmadır. Demək ki, aha, əlimizə qalıb 3 var. Yad. Bunu həmişə əlbəttə ki, götürə bilmərik. Səbəbi nədir? Bizim iki elementimiz var idi ki, mis və xrom. Bunlarda 4s1, birində 3d5, digərində isə 3d10 olacaqdı. İki hal üçün keçərsiz bu. Amma digər hallarda baxırsınız ki, əgər həyecanlanma varsa, belə deyək ki, s-də mütləq şəkildə 1 elektron olacaqdı. İndi baxırıq növbəti. Baxın, P-də 4 elektron var. Normalda P-nin tutumu neçədir? 6-dır. Amma burada 4 elektron var, dəyə isə 1 elektron keçəcək. Normalda bizim P tamamlanmalıdır. Sonra 4d-nin ikisinə, belə də ki, 4d-ninə elektronlar dolmalıdır. Sonda 4d-nə dolduqdan sonra 3d-nə elektron da olmalıdır. Amma burada P və 3d-nə birbaşa elektron verib. Demə bu nədir? Həyecanlanma halıdır. Baxırsınız növbəti suala. Yenə eyni şəkildə P-nin maksimum tutma 6-dır. P burada olur və burada 4s2 olduqdan sonra 3n-dəsinə elektron keçməlidir. Amma baxırıq bizim 3n-dəsinə elektron keçidi baş verib. Demək nədir? Bu da həyəcanlanma halıdır. Əla. Variantımız hansı olacaq? D variantı. 4s2 4p1. Əlbəttə ki, bu normal hal üçün keçərlidir. Yəni həyəcanlanmış halı göstərmir.